Axşamınız xeyir, fevraların 3-ünə cinayət işində xəbər vaxtıdır. Ağdaş rayonunda 1999-cu il təvəllüdlü Sadiq şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı qardaşı Ələddinə xəsarət yetirib. Hadisə 7 sentyabr 2023-cü ildə gecə saat 01:30-da Ağdaş-Qəbələ yolunun Ağdaş rayonunun Dəhnə Xəlil kəndi ərazisindən keçən hissəsində baş verir. Sadiq yolun kənarında idarə etdiyi Toyota Prado markalı avtomobilin içərisində qardaşı Ələddinlə aralarında şəxsi münasibətlər zəminində mübahisə edib. Yaranmış mübahisə zamanı qəsdən Ələddinin başından bir dəfə dişləməklə ona xəsarət yetirib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Sadiq ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, sentyabrın 7-sində gecə saat 01:30-da Ağdaş-Qəbələ yolunun Dəhnəxəlil kəndi ərazisindən keçən hissəsində qardaşı Ələddinlə bir iki məsləhət verib. Lakin qardaşım mənimlə razılaşmadı. Buna görə aramızda mübahisə yarandı və dalaşdıq. Hadisədən 4-5-10 gün sonra barışmışıq. Hadisə vaxtı yalnız ikimiz olmuşuq. Aramızda mübahisə və davadalaş 2 dəqiqə çəkdi deyə təqsirləndirilən şəxs ifadəsində qeyd edib. Bu cinayət işinə Ağdaş rayon məhkəməsində baxılıb, məhkəmə təqsirlənən şəxsin zərər çəkmişlə barışmasını, zərər çəkmiş şəxsin ondan şikayətçi olmamasını nəzərə alıb. Bu səbəbdən Sadiqin barəsində olan cinayət təqibinə xitam verilib, o cinayət məsuliyyətindən azad edilib. Qeyd edək ki, Sadiq tələbədir, o Mingəçevir Dövlət Universitetinin 2-ci kursda təhsil alır. Astara rayonunda 1972-ci il təvəllüdlü Vidadi qeyri-rəsmi münasibətdə yaşadığı məsməyə xəsarət yetirib. Hadisə ötən ilin noyabrın 7-sində Astara rayonunun kəndlərindən birində baş verib. Vidadi yaşadığı fərdi yaşayış evinin həyətində qeyri-rəsmi yaşadığı məsmə ilə mübahisə edib. O şəxsi münasibətlər zəminində baş verən mübahisə zamanı məsmənin bədəninin müxtəlif nahiyələrinə ayağı ilə bir neçə zərbə vuraraq ona xəsarətlər yetirib. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Vidadi bildirib ki, hadisə günü saat təxminən 19 radələrində yaşadıkları evdə olan zaman qeyri-rəsmi yaşadığı məsmə ilə arasında mübahisə baş verib. Mübahisə nəticəsində məsmə ünvanıma xoşa gəlməz ifadələr işlətdi. Mən isə əsəbləşərək ayağım ilə onun bədəninin müxtəlif nahiyələrindən bir neçə zərbə endirdim deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Bu cinayət işinə Ağdaş rayon məhkəməsində baxılıb, məhkəmə təqsirləndirilən şəxsin zərər çəkmişlə barışmasını, zərər çəkmiş şəxsin ondan şikayətçi olmamasını nəzərə alıb. Bu səbəbdən Vidadinin barəsində olan cinayət təqibinə xitam verilib, o cinayət məsuliyyətindən azad edilib. Fevralın 3-də saat 10 radələrində Sumqayıt şəhər sakini 1959-cu il təvəllüdlü Qəşəng Qəhrəmanovanın öldürülməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 1983-cü il təvəllüdlü mübariz Qəhrəmanovun Sumqayıt şəhərinin 9-cu mikrorayonu ərazisində yerləşən yaşadığı mənzildə aralarında yaranmış mübahisə zamanı anası Qəşəngül Qəhrəmanovaya kəsici deşici alətlə xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı şəhər prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb, Mübariz Qəhrəmanov polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvil verilib. Prokurorluğun qərarı ilə iş üzrə şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam edir. Şəmkir rayon polis şöbəsinə rayon sakini 1997-ci il təvəllüdlü Zabit Aslanovun odlu silahdan atəş açılması nəticəsində bədən xəsarəti alaraq xəstəxanaya yerləşdirilməsi barədə məlumat daxil olub. Bu barədə Cinayət İşinə Daxil İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru Eşqin Qasımov məlumat verib. Onun sözlərinə görə polis əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində cinayəti törətmək
etməkdə şübhəli bilinən rayon sakini Babək Bayramlı və qardaşı Bahəddin Bayramlı şübhəli şəxs qismində saxlanılıblar. Bahəddin Bayramlının avtomobilinə baxış keçirilən zaman bir ədəd Kalaşnikov markalı avtomat aşkar olunaraq götürülüb. Baş verən güllələnmə hadisəsi ilə bağlı bəzi məqamlar məlum olub. Güllələnən zabit Aslanov 2022-ci ildə qardaşlarının atasını döyüb. Onlar da bunu intiqam almaq üçün 2 il gözləyiblər. Nəticədə Aslanovu maşında güllələyib, daha sonra isə armaturla avtomobili əziblər. Faktla bağlı araşdırmalar davam etdirilir. Gəncə şəhər sakini 1952-ci il təvəllüdlü Nazim Həsənqulu oğlu Məmmədova yaşadığı evdə baş nahiyəsinə balta ilə xəsarət yetirilib. Hadisə Gəncə şəhəri Bayan küçəsi 119B ünvanında qeydə alınıb. O xəstəxanaya çatdırılıb, həkimlər onun vəziyyətinin orta ağır olduğunu qiymətləndirirlər. Hadisəni törətməkdə şübhəli bilinən şəxs isə onun oğlu 1976-cı il təvəllüdlü Zaur Məmmədovdur. O hadisəni törətdikdən sonra hadisə yerindən qaçsa da aparılan əməliyyat axtarış tədbirləri nəticəsində saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı araşdırmalar davam etdirilir. Lənkəranda 2 gündür itkin düşən kişinin meyidi tapılıb. Hadisə rayonun Osa Küçə kəndində baş verib, ailə üzvləri Arzu Asəfoğlu Mirzəyev barəsində məlumat ala bilməyiblər. Onlar bununla əlaqədar polisə müraciət ediblər. Mirzəyevin meyidi fevralın 2-sində kənddəki körpünün altında çayda aşkarlanıb. Meyid müayinə olunmaq üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran şöbəsinə təhvil verilib. Nəsimi rayon polis idarəsinin 21-ci polis bölməsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirdikləri tədbirlər nəticəsində üzərində qanunsuz olaraq odlu silah sursat gəzdirən Kürdəmir rayon sakini 1968-ci il təvəllüdlü Pünhan İmanov saxlanılıb. Ondan bir ədəd Makarov markalı tapança, bir ədəd patron darağı və 7 ədəd patron aşkar olunaraq götürülüb. Faktla bağlı istintaq tədbirləri davam etdirilir. Narkotiklərin qanunsuz dövriyyəsini təşkil edən şəxslərə qarşı Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşları yanvar ayında paytaxt və bölgələrdə 50-dən artıq əməliyyat keçirib, nəticədə gənclərimizi və gələcəyimizi zəhərləyən 55 nəfərdən ibarət 5 mütəşəkkil dəstə ifşa olunaraq cinayət məsuliyyətinə cəlb olunub. Onlardan 12-si ölkəmizə narkotik maddələri gətirən və polisin bu bir müddətdir ki, izinə düşdüyü şəxslər olub. Qarabazarda dəyəri 8 milyon manat olan 212 kiloqram narkotik vasitə və 12.791 ədəd psixotrop tərkibli metadon, trimadol və lirika həbi ələ keçirilib. Narko şəbəkənin digər üzvlərinin saxlanılması istiqamətində əməliyyatlar davam etdirilir. Fevralın 1-də gecə saatlarında Bakıxanov qəsəbəsi ərazisində bir nəfərin kəsici alətlə hədələnərək 2500 manat pulunun quldurluq yolu ilə talanması barədə polisə məlumat daxil olub. Sabunçu rayon polis idarəsinin 13-cü polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə quldurluq əməlini törətməkdə şübhəli bilinən yardımlı rayon sakini əvvəllər məhkum olunmuş Vüsal Şahbazov müəyyən olunaraq saxlanılıb. Ondan narkotik vasitə olan heroin və narkotik tərkibli həb aşkar olunaraq götürülüb. Faktla bağlı araşdırmalar davam etdirilir. Bakı şəhər sakini olan bir nəfərin bank kartından hesabındakı 1860 manat pulun oğurlanması barədə polisə məlumat daxil olub. Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə oğurluq əməlində şübhəli bilinən Qəbələ rayon sakini olan qadın müəyyən olaraq saxlanılıb. Qaradağ rayon polis idarəsinin 10-cu polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə müxtəlif vaxtlarda Lökbatan qəsəbəsi ərazisində Ford və Mercedes markalı 3 avtomobildən və bir nəfərdən ümumilikdə 4 ədəd mobil telefon oğurlamaqda şübhəli bilinən Hacıqabul rayon sakini Bəxtiyar Mikayılov müəyyən olaraq saxlanılıb. Şərurda evdən kişi meyidi aşkarlanıb, hadisə rayonun Yenigicə kəndində
qeydə alınıb. Kənd sakini 1975-ci il təvəllüdlü Bağırov Sadiq Rızaoğlu yaşadığı yerdə ölmüş vəziyyətdə tapılıb. Faktla bağlı Şərur rayon prokurorluğunda araşdırma başlanıb. Sumqayıtda 40 yaşlı qadın dəmqazından boğularaq ölüb, hadisə Yaşıl Dərə yaşayış massivində yerləşən fərdi evlərdən birində qeyd alınıb. 1984-cü il təvəllüdlü Nailə Qabil qızı Şükürova hamam otağında dəmqazından boğularaq vəfat edib. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda araşdırmalar davam etdirilir.